Xüsusi yardıma və qayğıya ehtiyacı olan az təminatlı ailələrə bayram sovqatı göndərilib. Prezident İlham Əliyevin doğum günü, 31 dekabr Dünya Azərbaycanlılarının həmrəliyi günü və yeni il bayramı münasibəti ilə şəhid və müharibədə sağlamlığını itirən veteranların ailələrinə, az təminatlı vətəndaşlara ərzaq sovqatı çatdırılıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının təşkil etdiyi ənənəvi sosial layihə çərçivəsində 4300 ailəyə dəstək göstərilib. Bu gün də 1250 demək ərzaq yardımı Naxçıvanda paylanacaq. Mən ora gedirəm. 4300 demək ərzaq Azərbaycanın 75 rayonuna gedəcək. Bu il 180-dən artıq demək qazilərin, az təminatlı ailələrin uşaqlarının təhsil haqqı ödənilib. Bunlara yardımlar göstərilib. Xəstələrə dərman alınıb verilib və əməliyyat üçün vəsait ayrılıb.